Müeyyen olunmuştur ki, insanın sutkalık sərf etdiyi enerjinin miqdarı onun yaşından, sağlamlığından, cinsindən, fiziki məşğulluğundan və peşəsindən asılıdır. Zülal, yağ və karbohidrat birləşmələrinin 1 qramının parçalanmasından ayrılan enerjinin miqdarını və insanın peşəsini nəzərə almaqla gündəlik qida normasını düzgün müəyyənləşdirmək mümkündür. Orta ağırlıqda fiziki iş icra edən yaşlı sağlam adam sutkada təxminən 100-110 qram zülal, 60-80 qram yağ, 400-500 qram karbohidrat qəbul etməlidir. Uşaq və yeniyetmə orqanizmlərində qida maddələrinin bioloji oksidləşməsindən yaranan enerjinin təxminən 30%-i onların böyüməsi və inkişafı ilə əlaqədar olaraq orqanizmdə yeni maddələrin, hüceyrələrin və toxumaların yaranmasına sərf olunur. Ona görə də 3 yaşından 15 yaşına dək olan uşaqlarda bədənin 1 kilogram kütləsi üçün qəbul edilən zülalın gündəlik miqdarı 2,5 qramdan az olmamalıdır. Düzgün qidalanma rejiminə uyğun olaraq gündə 3-4 dəfə vaxtında yemək lazımdır. Axşam yeməyi gərək saat 19-dan gec olmasın. Düzgün qidalanmamaq insanda bəzi xəstəliklərin yaranmasına səbəb olur. Məsələn, çox yeyib az fiziki iş görən adamlarda adi köklükdən fərqli olaraq güclü piylənmə gedir. Kəskin piylənmənin qarşısına almaq üçün orqanizmin gündəlik fiziki yükünü artırmaq, piyada gəzmək, idmanla məşğul olmaq lazımdır. Ümumiyyətlə, səhər yeməyi sutkalıq qida payının təxminən 30-35%-ə, ikinci səhər yeməyi 10-12%-ə, günorta yeməyi 40-45%-ə, axşam yeməyi 20%-ə yaxınını təşkil etməlidir. Məktəblinin qida payında bitki mənşəli yeyinti məhsullarının, yağ və zülalların, meyvənin, tərəvəzin, süddən hazırlanmış xörəklərin azaldılması, şirniyyat məmulatlarının çoxaldılması uşaqlarda maddələr mübadiləsinin pozulmasına, erkən ürək-damar xəstəliklərinin yaranmasına səbəb ola bilər. Qidalanmaya qarşı laqeydlik, yaxud yarım ac qalmaq isə uşaq orqanizminin inkişafını ləngidir və onun yoluxucu xəstəliklərə qarşı müqavimətini zəiflədir.